Hərbi qulluqçumuz əlverişsiz hava şəraitində hərəkət istiqamətini itirərək azıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, fevralın 28-i səhər saatlarında Azərbaycan ordusunun əskəri Pənahov Ruslan Eldənizoğlu Laçın rayonu ərazisindəki xidməti mövqeylər arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azıb. Hərbi qulluqçumuzun tapılması məqsədi ilə dərhal başlanılan axtarış tədbirləri davam etdirilir. Hadisə ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək.